gəlmişəm burada, indi o boyda yolu gəlmişəm, xəstəmi qoymuşam, qaça-qaça gəlmişəm. Bu icra hakimiyyəti hara baxır? Elşad bəy, Elşad müəllim, siz hara baxırsınız? Siz niyə mənimlə maraqlanmırsınız ki, Tağzadə 22-də yaşayan kimdir? Mənim məhkəmənin qərardadı var. Qanuni qərardad məhkəmə həbs qoyulub bütün mənim torpağıma. Həbs qoyulub ki, orada qeyri başqa bir işlər görünməsin. Qadağa qoyub, qadağa. Bəs niyə orada işlər görünür? Niyə məni çağırmırsınız? Hamısını çağırmısınız, burada məni çağırmısınız. Evim vardı, evimi söktülər, dərvazanı söktülər, hasarını söktülər. Hər şey burada aləmə. Niyə mənə maraqlanmırsınız? Niyə? Niyə mənə demirsiniz? Heç bir dənə adam nə maraqlanmayın, lazımdır, eyb yoxdur. Yaxşı instansiyalar var, qanun qayda var. Gedərəm dərsi şikayət eləyəcəm. Hardasa bir dənə adam hardasa mənimlə maraqlanacaq. İnşallah maraqlanar. Kupçalı çıxarışdı torpağımdır. Torpaq çıxarışdıdır, ev çıxarışdıdır. Gələ. Mən görsətdim, gəlin də görsədirəm. Nə çağırmırlar, nə maraqlanmırlar, nə demirlər ki, ay bala, sən kimsən? Gəl bir baxaq, bir soruşaq, gəlin. Çıxarışdı torpaq. Çıxarışdı torpaq. Bir sot çıxarışdı torpaq. 80 kvadrat ev. Söktülər, dağıtdılar. 80 kvadrat. Evimi söktülər, qoymadılar evi. İcra hakimiyyətinə getmişəm, yurist şöbəsinə. Ərzə yazmışam ki, evimi bərpa eləyim. İmkan vermədilər. Söküntü. Bir də gəlib görürəm ki, evi də söküblər, hər şeyi də söküblər. İndi də nə pul vermirlər, nə söhbət eləmirlər, nə də gəlib evimi bərpa eləmirlər ki, biz gəlib köçək yaşaq. Biz küçələrdə qalmışıq. Kiraya qalırıq, 2 dənə ailə kiraya qalır. 500 manat ayda pul veririk. Mən 400 min pul istəyirəm. Bəli. Telefon nömrəyi şirkətə deməmişsiniz? Şirkət mənə çağırmır, nə də maraqlanmır. Qiymətləndirmə də var məndə. Qiymətləndirmə də qoyub hamısını qiyməti. Burada torpaq bilirlər neçədir, nədir. Biz gicləyirik, oradan buradan da gəlməmişik. Hər şeyi də bilirik. Hüquqdan da başımız çıxır, hər şeydən də başımız çıxır. 070 806 81 08 mənim nömrəm. Adım Dilarə xanım Əliyeva. Kim məndən maraqlanmaz, kim şirkət maraqlanmaq istəsə, kim maraqlanmaz, mənim telefonuma zəng eləyir. Mən qoymayacağam orada tikinti olsun. Mən ona deyirəm, sözümü də deyirəm. Stop qoydurmuşam, gəlin də stop qoyduracağım. İndi başqa cürə. De məhkəmə stop qoydurub. Qərardat var əlimdə. Gəlsinlər, eləsinlər, nə istəyirlər. Mən qoymayacağım, tikinti orada getməyəcək. Tə məni yola salmasalar, mənimlə danışmasalar, nə indilər eləsə, istəmirlər, mənim evimi bərpa eləsinlər. Evimi bərpa eləsinlər. Vəssalam. Başqa sözüm yox. Orucluq aydı. Allah göydən baxır. Eyb yoxdur. Kim kimə nə edir, Allah qabağına çıxartır. Kim kimə nə edir. Allah bilsin. Mən həmişə deyirəm ki, Allaha tapşırıram. Heç kimə tapşırmıram. Allah bilsin, qabağını da çıxardır. İnşallah.